Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bax, bu dəfə sizə insan dərisində, üzünüzdə 10 qat keyfiyyətli təsir göstərən, yəni 10 qat ağardıcı bir təbii maska deyəcək. Əlbəttə ki, bunu bir dəfə yox, bir neçə dəfə istifadə etməyiniz məsləhət görürəm ki, yaxşı effekt alasınız. Deməli, götürürsünüz bir ədəd xiyar. Yaxşı olar ki, təbii xiyar olsun, gübrəsiz xiyar olsun. Özünüz əkdiyiniz olsa lap gözəl olar. Zaten bugün Azərbaycana geni modifikasiya bütün tərəvəz toxumları gəlir. Heç olmasa o da bir gübrəsiz olsun, gübrəsiz əkdiyinizdən olsun. Bu çox yaxşı olar. Bir ədəd xiyarı rəndədən keçirdirsiniz. Bizə burada onu rəndədən keçdikdən sonra tənzibdən sıxırsınız. Burada bizə bir xörək qaşığı xiyar suyu lazım olacaq. Bir xörək qaşığı xiyar suyunu götürürsünüz, bir qaba tökürsünüz və üzərinə karite yağı. Nə? Karite yağı. Bəli, düz eşitdiniz. Karite. Beləcə Google-da axtarış verib tapa bilərsiniz. Şi yağı. Yəni, eynən kokos yağına bənzəyir və istidən kimi də eynən kokos yağı kimi əriyib şəffaf bir yağa çevrilir. Bir xörək qaşığı da karite yağı götürəcəksiniz və karite yağından sonra bir xörək qaşığı bal götürəcəksiniz, bir xörək qaşığı təmiz gül suyu götürəcəksiniz, yəni gülü əzib sıxıb suyunu yox ha, yəni gül suyu, hazırlanmış gül suyu, dəmlənmişin suyu yəni. Sonra bir xörək qaşığı aloe jelesi götürəcəksiniz, yəni aloe-nin mətini götürəcəksiniz və yaxud da kimdə hazır varsa ondan da götürə bilər bir xörək qaşığı. 3 damcı ada çayı yaxud da üzərinə yazılıb ada çayı yağı və yaxud da acı alma yağı. Bax, beləcə yazılıb üstünə, türkcə yazılıb ada çayı və acı elma yağı. Bax, bu cür yazılıb yağın üzərinə 3 damcı bu yağdan götürürsünüz və bir də 5 damcı mixək yağı. Bildiyiniz qərənfil yağı, mixək yağı götürə bilərsiniz. Bunları yaxşı qarışdırırsınız və üzünüzə çəkirsiniz. Əlbəttə ki, yaxşı olar ki, həmişə çəkdiyiniz maskalar axşam saat 9-da olsun. Çünki gündüz çəkib, harasa tələsib şəhərə çıxmış olarsınız və yaxud da nəsə bir iş dalınca getmiş olarsınız, yaxşı keyfiyyətini görməsiniz. Yaxşı olar ki, axşam saat 9-da çəkin. Ən yaxşı maskanın çəkilən vaxtıdır. Və sizə dostlar, deyim ki, bax bu maskanın içindəki karite yağı, çox keyfiyyətli bir yağdır. Bu, Afrikada bitən bir ağacdır. Afrikada bundan revmatizmalarda, bax, bu yağdan revmatizmada, ayaq ağrılarında, əzələ ağrılarında istifadə edirlər, masaj edirlər, çox gözəl də effektini görürlər. Amma bu yağ bununla bərabər dərini nəmləndirir, dərini elastikləşdirir. Dəriyə hətta siz bunu saçın şampunu da istifadə edə bilərsiniz, saçınız üçün başa maska da çəkə bilərsiniz, saçı nəmləndirir, quru saçlara çox gözəl canlılıq verir, nəmləndirir. Məsələn, daban, diz, oynaq, quru yerlər harada varsa onları çəkib yumşalda bilərsiniz və yaxud da allergik reaksiyalar verən dərilərdə çox gözəl effektli təsir göstərir, allergiya, ekzema, nə bilim, psoriaz, pullu dəmrovlarda istifadə oluna bilər, çox gözəl yumşaldıcıdır və ən əsası odur ki, SPF-i yüksəkdir, yəni gündən qoruyucudur. Düzdür, siz bu kremi üzü payıza doğru da hazırlaya bilərsiniz, qışda da hazırlaya bilərsiniz, amma hazırda da, yayda da gündən qoruyucu təsiri olduğuna görə siz bu kremi, bu yağdan, bu yağın maskasını, kremini daha doğrusu bugün də hazırlayıb istifadə edə bilərsiniz. Çünki gündən qoruyucu gücü var və ona görə də insanı ağarmağa kömək edir, dərinin ağarmasına kömək edir. Bir də deyim ki, əgər allergik reaksiya üçün, yəni məsələn, bəzi insanlar elə fikirləşir ki, allergik reaksiya üçün bir krem kifayətdir, xeyr. Allergik reaksiya üçün mütləq qaraciyər təmizləməsi etməlisiniz. Öt təmizləməsi etməlisiniz ki, dərinizə
məsələn, gələn dəfə yaxşı təsir göstərsin. Ümumiyyətlə, toksinlərlə yığılmış qaraciyər təmizlənməlidir. Baxın, yəni bəzi insanlarda toksinli qaraciyərli olan insanlarda mütləq üzünə vurduğu krem o dəqiqə səpki verir, qaşınma verir. Yəni bu cür ümumiyyətlə həssas dərilərə çox gözəl təsir göstərir karitə yağı. Baxın, bu qədər dostlar, çox gözəl alıb istifadə edə bilərsə, bir də ki, Google-da axtarış verin, trend yoldan, Türkiyədən sifariş verə bilərsiniz, yaxud başqa dövlətdə qohum, tanış varsa qət istirə bilərsiniz və yaxud da sifariş verə bilərsiniz, artıq bu sizin öz işinizdir. Çox gözəl bir maska yaranır, həmin maskanı üzünüzə çəkirsiniz və də ən az 30 dəqiqə saxlaya bilərsiniz və kremdir, yəni 1 saat da saxlaya bilərsiniz. Davamlı istifadə etdikdə effektini görəcəksiniz və xahiş edirəm sizdən videonu bəyənməyi, effektini görərsinizsə və yaxud da bu cür kremdən, maskadan istifadə etmisinizsə bizə yazın, həm biz bilək, həm bizdən sonra gələn dostlarımız bilsin. Sağ olun. Hələ bizə abunə olmamısınızsa, mütləq abunə olun. Çünki mənimlə çox şey biləcəksiniz. Nəyə görə? Baxın, o büyüyün vurduğunuz toniklər, üz təmizləyicilər, ondan sonra hamamda, tualetdə, əlinizin altında, hətta məsələn taksidə gidiriyi o qoxular filanlardan istifadə edirsinizsə, istifadə etməyin. Çünki insan orqanizmasında şişlərin yaranmasına səbəb olur. Bunu mən demirəm, bu mənim fikrim deyil. Bu illərlə mütaliə etdiyim insanların əsərlərinin, araşdırmalarının nəticəsidir ki, insan orqanizmasında həmin o zəhərli maddələr, mastopatiya, ginekoloji, şişlərin, kistlərin, şokolad kistlərin, miomaların, poliplərin yaranmasına gətirib çıxardır. Hələlik bu qədər. İnşallah bu haqda da gələn videolarımızda izləyə bilərsiniz. Sağ olun.